Muxtar Respublikada sosial qayğıya ehtiyacı olan, o cümlədən sağlamlıq imkanları məhdud şəxslər diqqət mərkəzində saxlanılır. Onların sosial müdafiəsinin gücləndirilməsi istiqamətində ardıcıl tədbirlər həyata keçirilir. Həyata keçirilən tədbirlərin davamı olaraq Naxçıvan şəhərində və Muxtar Respublikanın rayonlarında ümumilikdə 240 sosial qayğıya ehtiyacı olan, az təminatlı və sağlamlıq imkanları məhdud şəxsə ərzaq payı təqdim olunub. Xüsusi qayğıya ehtiyacı olan şəxslərin, az təminatlı ailələrin və sağlam imkanlı məhdud şəxslərin sosial müdafiəsinin gücləndirilməsi istiqamətində əsaslı tədbirlər həyata keçirilir. Bu baxımdan mütəmadi olaraq onlara ödənilən müavinət və təqaüdlərin məbləğləri artırılır. Muxtar Respublikamızda da sosial qayğıya ehtiyacı olan ailələrin, az təminatlı ailələrin sosial müdafiəsi daim diqqət mərkəzində saxlanılır. Onların məşğulluğun təmin olunması istiqamətində özünü məşğul proqramı çərçivəsində həmin ailələr özünü məşğul proqrama cəlb olunur və həmin ailələrə aktivlər təqdim olunur. Qeyd etmək lazım ki, bu kateqoriyada olan vətəndaşlarla mütəmadi olaraq görüşlər təşkil olunur və onlara sovqatlar verilir. Bu dəfə də bu tədbirlərin davamı olaraq Muxtar Respublika üzrə sosial qayğıya ehtiyac olan ailələrə görüşlər təşkil edilmiş və onlara sovqatlar verilmişdir. Qeyd olunan tədbirlərin bundan sonra da icrası istiqamətində işlər davam etdiriləcəkdir. Muxtar Respublikada bu kateqoriyadan olan şəxslərə göstərilən xidmətlərin həcmi son zamanlar daha da yüksəlib. Bu istiqamətdə həyata keçirilən tədbirlər davamlı xarakter alıb. Nurlan Sadiqov, Elnur Ətahir, İlqar Məhərrəmov, xəbərlər.